Bir dəqiqə Nemət bəy danışsın. Necə bir insan istəyir? Qoy Nemət bəy desin. Deyin Nemət bəy necə bir xanım müraciət etsin? Belə xanım bizə müraciət etsin ki, xoş adam xanım. Bir qız olsun, yəni 8-9 yaşlı olsun, bizdə dənə qızı. Yəni elə bir xanımları xahiş edirəm. 51 yaşı olsun, 52 olsun. Yəni qəbul eləyirəm. 52-ni qəbul eləmədin yəni, axı. Yəni 2 uşaq olan, yenə danışacağım, deyəcəklər ki, Elnura xanım yenə başladı. Ay qurban olum, sən qulaq əyən axtarırsan, sən şərtlər qoyursan, bir qız olsun, 9 yaş olsun, yaşı bu qədər olsun. Yəni yaşı... 52 yaş sən gələmişdi, dedi ki, yaşlıdır. Yəni 2 yaş, 3 yaş səndən böyük də ola bilər, kiçik də ola bilər, uşağı 2 dənə də ola bilər. Hətta məndən olsa bir 55 yaşda, 60 yaşda olsun. Belə özünüzə uyğun, çəkin sizə daha diqqətli olsun, daha yaxşı baxın. Necə bir dəqiqə Elnurə xanım, nə dediniz Nemət kişi? Deyirəm 60 yaş çox böyükdür, mən də 52-53 yaşda kimi deyirəm. Ay Nemət bəy, siz bir söz soruşun, belə ayıb da olmasın, siz evlat dünyaya gətirmək istəmirsiniz. Yox, uşaq üçün ailə qurmaq istəmirsə, bu anlayışları qarışıq salmaq lazım. Dostluq olacaq, dost olacaq da sənin yanında bir qulaq əyən olacaq. Bəlkə evladı istəyir. Yox, istəmirəm. Mən evladı zadə istəmirəm. Yəni, evladı olan bir qız, yəni bir nənə qız. Allah həqqi deyir. Olsun, balaca olsun. O da mənim bir qızım. Bir dənə soruşun, da mənim bir bacısı. Yəni, balaca olsun. Uzağı 9-8 verə. Yəni, sonra, yəni bu problemləri... Bəlkə indi istəyir, düz deyir, Yerşi. Üzr istəyirəm, sən qulaq yoldaşı axtarırsan da, o qulağın sayındır, 2 dənə qulaq olsun. Qırağda 4-5 sənə ucaq 6-8 qulaq istəyə bir. Mən istəmirəm övladı zadır. Yəni, mən də belə adamım, belə insanam. Yəni, belə deyirəm, mən belə xanım. Çıxar, çıxar, çıxmaz da canları sağ olsun. Amma o gün... O gün o emişlidə olan xanıma imtina eləməyi hələ unutmamışam. Ayrı doktora da mağa sərfəri. Biz Xoşqədəm xanım bu rubrikanı yaradanda mən dedin ki Xoşqədəm xanım. Doğrudan da bizim ehtiyacı olan... Ehtiyacı olan. Ehtiyacı olan. Evlilik proqramı deyil. Fiziki qüsuru olan. Bilmədiklərdir, sevən qız. Nit qabiliyyətini itirmiş. Biz belələrinə dəstək olan. Fiziki qabiliyyətini itirmiş. Uşaq evlərindən çıxıb atası, anası olmayan... Biz ona atı olacaq, ana olacaq, ailə olacaq. Amma Elnura xan, belə şərtlər qoymaq da doğru deyil. Bəs mən də onu deyirəm də. Mənim ancaq hər şey... Bağlantınız varmı Şahin? Mən tapa bilmirəm kimsə, ona görə səndən sual deyirəm. Yəni, indi xanımlar, mənə bax, Səhvəri Nəziz xanım, onda da mən biraz tərəsdim, ondan da xaş edirdim, indi o da gəlmir. Hə, bəlkə siz mi raciət eləyəsiniz də onu əzizlə? Özə həmələ. Bağlantınız. Dedim, xaş deyilədim. Amma mənə elə gəlir ki, sadəcə Nemət bəy artıq o qədər öz təkliyinə adət eləyibdir ki, heç onun evlənməyini istəmir. Öz təkliyinə və özünün həyatına aşıq insandı. O artıq təkliyinə uyğunlaşıb, ona ay Elnura xanım, məncə heç evlənməyini... Ona baxıcılar. Necə yəni? Bəli, bəli. Yox, qoy qız danışsın, Fatimə danış. Öz həyatını yaşayır tam. Samirəni dəvət edin içəri ki, mən Samirəni görüm. Aha. Xoşqədəm xalam, mən yenə deyirəm, mənim atam tək döyəm, mən məktəbdə olanda darıxıram çox. Narahat oluram ki, atam özünə nəsə eləyə bilər də. Ona görə mən məktəbdə narahat olam və dərslərimdən yayına bilirəm. Heç narahat olma. Atan, maşallah, ağlı, şuuru yerində olan bir insandır. Niyə narahat olmasın? Ağlı, şuuru yerində, amma gözü zəif. Ola bilər, niyə narahat olmasın? Tək qalır evdə, qulaq əyən lazımdır. Amma şərtlər qoymaq, elə şərtlər qoyur ki, məsələn, mən hiss elədim ki, Nəhmət qardaşı mən də çox istəyirəm, amma bu şərtlər uyğun deyil, bu doğru deyil. Mən yaşı 50-dən yuxarı, 51 olsun, 52 olsun, bir qızı olsun. 60 yaş belə kifayətdir. Bəli, sən yəni özünə bu yaşdan sonra sənə nə lazımdır, sənə qulaq əyəni lazımdır. Fatimə demiş, evdə rahat qalsın ki, hə, bu evdə yanında kimsə var. Amma mən gözəllik axtarıram, mən 51 yaş axtarıram, mən cavan axtarıram, bu doğru şeylər deyil. Ay, Nura xanım, valla böyükdə razım deyil. Valla billa cavan axtarırsan. Mən cavan axtarmıram. Valla elə kişilərin hamısı elə yalandan belə söz deyir, amma hamısı cavan axtarır. O cavan axtarmıyor da yəni məqsəd deyil. Ey, Nəhmət qardaş, amma mən doğrusun deyirəm. Cavan axtarmış, canım sağ olsun. Bu Nəhmət kişini dinləyək. Mən də öz dediyim fikrimi dedim də, yəni burada... Nəhmət kişi, mən deyirəm ki, 45 yaşdan 60 yaş arası zəng eləsin.
Yok hoşlanım, 60 yok. İstemiyordu 60 ya. Bir dakika, niye 60 yok? Yok hoşlanım hanım, böyle şeyde, ben de başta anama yaşlı. 60 olmayacak, ona göre bir hanımdı. Ben de emele gelmiyor. Ne? Yani ki. Valla gerek onu ben ana derim. Valla kanım yok ben ana derim. Ay nimet. Gördünüz ben. Ay gördünüz ona karşı sevgi. Ben ne geldim. Diyordum bayağı ay şey. Valla sabah 60 yaşında ölmem. Valla başka o uşak kimidir. Sabah onun ona karşı sevgi amele geldim. Yaşına göre. Biz bu 52 aktarır ki, o 8 ilə sevgi əmələ gəlsin. Ona görə onu aktarır. Eşət müəllim, mən o mənada demədim. Yəni, deyil əməli ki, 51 yaş olsun. Yəni ki, bir-birimizə qayıt. Diyan. Ay, bir dəqiqə, qoyun fikrini desin. Ay, xoşladım hanım, mən fikrim odur ki, qurban olum sənə. Yəni, 51-52. Bir dənə kiçik, balaca 8-9 yaşında qız olsun, ondan o xarı da yox. Yaxşı, qızın 13 yaşı olsa necə? 13 yaşı olsun da, yəni 8-9 olmadı, 13 yaşında oldu. 18 yaşında oldu. Yox, yox, yekə yox. Hə? Yox, Fatimədən balaca olsun. Necə? Fatimədən yaşı da olsun, balaca olsun, bax belə, böyük. Yəni Fatimənin üstündə hökmranlıq eləmək. Yox, bir sən şeydir, o qızın... Qızdan böyük olmasın da onu döyə bilər. Hə, qızdan böyük olmasın. Hökmranlıq eləməsin yanımıza. Bəli, bəli, bəli. Ay Allah, sənə qurban olum ya Rəbbim. Mən bunu deyirdim. Mən istəmirəm, indi fiziki qüsurlu olan insanlar üzr istəyirəm hər birinizdən olsun. Amma yaşda 60 yaşında, bax, bu Leysan kişi. Burada nə oturmuşsa, nə evlənməyə gəlmişəm. Bu yaşdan sonra nə? Xayç edirəm, o da elə tənhadır da, təkdir, heç kəsi yoxdur da. Valla mən Fatimə başqa verilişdə gördüm. Hər verilişdə... Olsun, o da bizimdir, o veriliş də bizimdir. Sizə bir dənə xaric edelim onu ki, gedəsiniz bütün bu səhnələr haqda bir dram yazasınız. Ayrı şey heçsiniz də demirəm. Bir dram yazın. Nə dedi? Bir dram yazın səhnəyə qoyun. Sizin həyatınızı? Ay, Elmürə xanım, Leysan kişilər ailə qurmasalar, bəs o əhvalatlar, hadisələr, romanlar necə yaranacaqdı? De, romandır. Talihin həyatı bir romandır. Ay, 60 yaşından sonra mənim fikrimdir. 60 yaşından sonra ailə quran insanlar, mən elə bilirəm bu yaşdan sonra nəvə ilə, nəticə ilə oynayamaq. Hörmətli Elnurə xanım, kişilər üçün çətindir tək yaşamaq. Elnurə xanım, üzr istəyirəm hamıdan. Bir məsəl çəkmək istəyirəm. Yoxudur da, onun nəvəsi də onun yanında deyir, qızı da yoxdur. Tək tənha insandır. Mən sizə dedim ki, əgər burada fiziki qüsuru olmasa, kasıb, cavan, gənclər olmasa, yaşlı adam bura gəlsə, mən fikrimi deyəcəm. Niyə ayırdın, Elmürə xanım? Elə, belə deyəcəm də. 60 yaş yaşlı hesab olmuru əvvəllər idi insanlar 70 il, 80 il yaşlı. İndi maşallah, hamı yaşayır. Amma Pugaçovanın 65 yaşında iki uşağı oldu. Maşa Rastikova özü ana oldu, 55 yaşında uşaq dünyaya gəlir. Niyə Nemət kişinin ikinci bir uşağı olmasın? Bəli. Niyə olmasın? Bax, Neymət o haqdadır fikirləşir. Neymət kişi, bax, özü... Ay, niyə olsun? Bax, niyə olsun Neymət kişinin ikinci uşağı? Niyə olmasın? İndi qoy, deyim, cavabınızı verir. Fatimə tək qalmasın. Qoy, imkan verin cavabınızı. Buyur. Əgər bu yaşında Fatimə deyirim, mən məktəbdə qalıram, atam üçün narahat oluramsa, ikinci Fatimənin narahat olmağını niyə keçir? Bu Fatimənin anası yoxdur. Anası dünyasını deyişir. Yaxşı, aydın da. Nəmət ki, cavan da axtarmır, 32 yaşında qadına imtina elədiyim, mən şahidə olmuşam. 32 yaşında qadına bir cədəqə. Nəmət kişi, şad xəbər. Şad xəbər. Bəli, Kurama geri qayıtdı. Yox, başqa bir xanım gəlibdir Nəmət kişi üçün, özə durub birbaşa gəlib studiyaya. Gəlsin. Gəlsin, görək, yaxşı. Hə, yaxşı, gəlsin. Bu xəbəri verim, yaxşı. Yaxşı, yaxşı, 49-dur dedilər.